Öncəliklə ürəyi zəif olanların bu videoya baxmaqlarını xahiş edirəm. Çünki həqiqətən də bu videoda görəcəyiniz şeylər bir qədər ağırdır. Bu gördüyünüz yer bir işgəncə mərkəzidir. Bir insan düşünün ki, öz millətinin 25%-nə yaxının öldürür. Bunlar öldürülmüş insanlardır, işgəncələrlə öldürülmüş insanlar. Bu otaqdan son kadr bu olubdur. Çox ağır bir yerdir, çox. O uşaqları ayaqlarından tutub gördüyünüz ağaca başlarını vura-vura öldürürlərmiş. Və bu kiçik xəbərdarlığı etdikdən sonra video artıq başlaya bilərik. Mən hal-hazırda Kambocanın paytaxtı Phnom Penh şəhərindəyəm. Kambocanın keçmişi, yaxın keçmişi belə deyək, olduqca qaranlıqdır. Bu haqda bu videoda ətraflı şəkildə danışacağıq, amma öncəliklə hal-hazırda bu muzeyə girək. Bu muzeyin nə muzey olduğunu da içəridə sizə ətraflı izah edəcəm. Hello. One ticket. $5. Okay. Götür. $5 verməni olur. Ha, o olsun. Thank you. Hello. Ne böyle diqqətlə bax. Thank you. Çox belə diqqətlə baxdı. Okay. Bunu oxutduq və içəriyə giririk. İçəriyə giriş $5. Bura nədir? Öncəliklə bu barədə danışım. Nəyə görə faciə dedim, nəyə görə qaranlıq keçmiş dedim. Bu haqda bir balaca danışım. İçəridə daha çox da məlumat verəcəm. Bu gördüyünüz yer bir işgəncə mərkəzidir. Yəni bu qədər ətrafın belə güllük-gülistanlıq göründüyünə baxmayın. Bir zamanlar məktəb olubdu, amma daha sonradan bura çevrilibdi bir işgəncə mərkəzinə. Necə olur bu? Kambocanın tarixində bir nəfər var ki, bu təkcə Kamboca tarixinin deyil, bütövlükdə dünya tarixinin ən qəddar diktatoru ola bilər. Ən qəddar insan da ola bilər. Çünki bir insan düşünün ki, öz millətinin 25%-nə yaxının öldürür. Yəni, belə bir insandır. Yəni, insan da demək adamın dili gəlmir. Neysə. 8 milyon əhalisi olan Kambocanın 2 milyonunun ölümünə səbəb olur. Kimdən söhbət gedir? Təbii ki, Pol Potdan söhbət gedir. Pol Pot bir kommunist idi və onun kumiri də hamımızın yaxından tanıdığı Stalin idi və Pol Pot Stalinlə özünə örnək götürürdü. Stalin özünə kumir olaraq seçmişdi. Amma Stalindən də qatı idi onun fikirləri. Stalində biraz beyin işləyirsə, bunda ümumiyyətlə beyin işləmirdi. Yəni, o dərəcədə şizofren bir insan da demək adamın dil gəlmir. Neysə, elə bir varlıq idi bu Pol Pot. Pol Pot həmin dövrün silahlı qruplaşması olan Qırmızı Kimerlərin başçısı idi. Amma bu qrup böyüyür və bir nöqtədən sonra SSR və Çinin də dəstəyi ilə Pol Pot Kambocada hərbi çevriliş eləyir və hərbi çevriliş etdiyinin ilk günü də bütün paytaxt Phnom Penhi boşaldır. Paytaxtdakılara deyir ki, hər kəs paytaxtı tərk eləməlidir. Çünki Amerika buranı bombalayacaq. Təbii ki, bu bir yalan idi. Çünki paytaxt əhalisinə güvəni yox idi. Paytaxt əhalisinə güvən verdi. Yəni, fikirləşirdi ki, onlar hər an nəsə bir şey eləyə bilərlər. Onun üçün də paytaxtdakı hər kəsi köçürdür. Təsəvvür eləyin ki, 2 milyon insan paytaxtdan bir gün içərisində köçürülür. Hər kəs deyir ki, dərhal evinizi tərk eləməlisiniz. Nə eviniz var, nə eviniz yox, burada qalır. Evinizi tərk eləyin, çıxın gedin, kəndlərə getməlisiniz. Amerika buranı bombalayacaq, 3 gündən sonra qayıdarsınız. Təbii ki, bu bir yalan idi. Nə Amerika onları bombalayacaqdı, nə də 3 gündən sonra geri qayıdacaqlar. Sadəcə olaraq Pol Pot şəhər əhalisinə güvən verdi. Onun fikrincə hər kəs kəndli olmalı idi və bu məcburi köç zamanı hətta xəstəxanalarda ölümcül vəziyyətdə yatan xəstələr belə yollara tökülür. Deyirlər ki, fərqi yoxdur, xəstədir, sağlamdır, uşaqdır, böyükdür. Hər kəs paytaxtı tərk eləməlidir və paytaxt bir gün içərisində tamamilə boşaldılır və bu məcburi köç zamanı yollarda nə az nə çox 20 min insan həyatını itirir. Amma təbii ki, bu bir başlanğıc idi, hətta çox kiçik bir başlanğıc idi. Pol Pot bütün Kambocada 0 il elan edir və bildirir ki, indiyə qədər biz fransız əsarətində yaşayırdıq. Fransızlar bizə imkan vermirdilər, biz böyüyə falan bir imkan. Amma biz bundan sonra çox böyük bir ölkə olacağıq və bizim ölkə artıq digər ölkələrdən tamamilə fərqlənəcək. Biz bambaşqa bir ölkə olacağıq. Onun üçün də artıq 0 ili elan eləyir və bildirir ki, bütün Kambocalılar bir nəfər kimi işləməlidir və onların hamısını tarlalara göndərir ki, hər kəs
düyü əkib becərməlidir və biz düyü sataraq, belə deyim, varlanacağıq. Çox daha rifah içərisində yaşayan bir ölkə olacağıq. Amma təbii ki, bu tutası bir proyekt deyil. Və bunu olduqca qəddar formada eləyirlər. Qırmızı Kimya dəstəkçiləri insanları tarlada sadəcə və sadəcə kiçik bir fasilə verdiyi üçün belə öldürür. Yəni inanılmaz sayda insan öldürülür. Təkcə bu insanları güllələməkdən söhbət getmir. İnsanlar aclıqdan, pis şəraitlərdən, xəstəliklərdən ölməyə başlayır və bir nöqtədən sonra artıq bu belə deyim, qarşısı alınmaz bir vəziyyətə çatır. Milyondan çox insan ölür. Və bu nöqtədən sonra artıq Kamboca daha da pis çöküşə keçir və bu nöqtədən sonra Pol Pot bu çöküşün səbəbini özündə yox, qırmızı kimyələrin içərisində olan xainlərdə axtarır. Deyir ki, biz xəyanətə uğrayırıq, bizim içərimizdə xainlər var filan beşmikan və ondan sonra başlayır sorğulama prosesləri və o sorğulama prosesləri də harda olur? Bu gördüyünüz məktəbdə. Bura dediyim kimi bir zamanlar məktəb olur, daha sonra Qırmızı kimyələr buranı bir işgəncə mərkəzinə çevirir. Burada görürsünüz insanları nə formadadılar. Bunlar öldürülmüş insanlardır, işgəncələrlə öldürülmüş insanlar. Yəni bunların heç bir günahı yoxdur. Yəni sadəcə olaraq buradakı ölüm yerləri, kütləvi məzarlıqlara baxın. Yəni bu qədər insanı heç bir günahı olmadan sadəcə olaraq şübhələndikləri üçün və yaxud da nə bilim onların gözünə belə çəp gəldikləri üçün gözlərini belə qırpmadan asanlıqla öldürürlər. Yəni söhbət Kamboca əhalisinin 25%-dən gedir. 8 milyonluq əhalinin 2 milyonunu öldürürlər. Yəni düşünün. Bura isə onların işgəncə mərkəzidir. O gördüyünüz yer onların işgəncə mərkəzidir. Pol Pot əskərlərinin geyimləridir bunlar. Pol Pot hərbiçiləri bu formada geyinirmiş. Əsirlər də bu formada geyinirmiş. Bunlar qurbanların qaldığı otaqlardır. Hətta bu otağa dair bir şəkil göstərim. Dediyim kimi, ürəyi zəif olanlar bir daha xahiş edirəm, bura baxmasın. Bu otaqdan son kadr bu olubdur. Gördüyünüz kimi, həmin çarpayıdır. Bu formada bir yer. Yəni, dünyadakı, burada da görürsünüz, bu da həmin çarpayıdır ki, burada görürsünüz. Yəni mən Polşada, Auschwitz'də olanda belə, yəni buradakı qədər belə şeydə olmurdum. Yəni düzdür, o da çox böyük bir soyqırım idi, amma bu nə bilim ola, yəni biraz çox qəribədir. Yəni bu videonun irəliləyən dəqiqələrində görəsiniz də, yəni nə qədər böyük bir soyqırımdan söhbət gedir. İnsan öz millətin necə bu qədər vəhşicəsinə qıra bilər də, yəni baxın, yəni həmin çarpayıdır, özü həmin çarpayıdır bu. Burada kimlər saxlanılıbdır, onların da burada qeydiyyatı aparılır, baxın, görürsünüz. Ən son burada 3 nəfər eyni vaxtda saxlanılıbdır. 16 yaşında, 21 yaşında 3 nəfər burada saxlanılıb. Yəni 16 yaşında birisi düşünün, yəni heç adam yetkinlik yaşına belə çatmayıbdır. Və dediyim kimi, bu öldürdüyü insanlar başqa millət falan deyil daha, öz insanlarıydılar. Öz, belə deyim, öz milləti idi, öz doğmaları idi. Yəni, son burada bu otaq tapılanda son şəkillərdən birisi. Şəkli Vietnamlı fotoqraf çəkibdir. Deyəcəksiniz ki, Vietnamlı fotoqraf nə əlaqə?
Deyəcəksiniz ki, Vyetnamlı fotoqraf nə əlaqə? Çünki Kambocalıları xilas edən elə Vyetnamlılar olubdu. Burada da bir daha göstərim. Burada artıq muzey hissəsidir konkret. Həmin dövrdə necə işlədildiyi insanları göstərir burada, görürsünüz. Həmin dövrdə insanlar bu formada işləyirmiş, hətta uşaqlar belə. Bunlar qırmızı kimerlərin döyüşçülərindən biliyorsunuz. Hətta uşaqlar belə. Pol Pot bütün ölkədə təhsili qadağan edir, dini qadağan edir, pulu tamamilə yığışdırır və deyir ki, ölkədə bir nəfər də olsun işsiz qalmayacaq. Hətta 12 yaşında uşaq belə olsa işləyəcək. Hər kəs bu ölkədə işləyəcək və Kambocaya xidmət eləyəcək deyə bir düşüncə içərisinə girir Pol Pot və ölkədə hər kəs kənddə olmalı idi, hər kəs işləməli idi. Savadlı insan dərhal öldürülürdü. Eynək taxan insan savadlı ola bilər düşüncəsi ilə öldürülürdü. Həkimlərin hamısı öldürülmüşdü, müəllimlərin hamısı öldürülmüşdü. İnsan saat taxır deyə öldürülərmi? Bəli, öldürürlər. Saat taxırsan, deməli sən şəhərlisən deyib həmin insanı öldürürlərmiş. Hətta təsəvvür edin ki, bir səfərində bir nəfər səhvən bir ingilis dilində söz işlədir və həmin adamı götürüb gətirirlər bu sorğulama və işgəncə mərkəzinə. Burada ona inanılmaz işgəncələr verirlər. İnanılmaz işgəncələr verirlər ki, sən 100% Amerika işləyirsən, başqa variant ola bilməz. Görüntülərə baxan uşağı anasının əlindən alırlar və ananı ayrı aparıb öldürürlər. Körpəsini isə bu formada ağaca çırpasır. Yəni belə söyməyəcəm. Bunlar da işgəncə mərkəzlərdə hamısı. Bax, bu balaca yerdə saxlanılırlarmış. Yəni, düşünün ki, bura bir məktəb idi, görürsünüz. Divarda da lövhə falan var. Bu məktəbi çevirirlər bir işgəncə mərkəzinə və daha çox adam yerləşsin deyə bu işgəncə mərkəzinə görürsünüz, bu formada kərpiçlərlə hörüb buranı belə qalıncaq yerə çevirirlər. Söhbət minlərlə şəxsdən gedir ki, onlar buralarda saxlanılıb, işgəncələrə məruz qalıb və ən sonunda da o işgəncələrə dözməyərək öldürülüb. Təsəvvür edin ki, bunların hamısı kiçik üzrələrdir. Burada işgəncəyə aldıqları adamları buralarda saxlayırlarmış. İşgəncəyə aparıb, sonra yenidən gətirib bura qoyurlarmış. Və təsəvvür edin ki, təkcə başqaları deyil, öz dəstəkçiləri belə bu gördüyünüz yerlərə gətirib burada işgəncələrə məruz qalır. Təsəvvür edin ki, bir zamanlar başqalarına işgəncə vermiş şəxslər sonradan özləri bu binaya gətirilib işgəncəyə məruz qalırdı. Bu dövrdəki işgəncələr.
Həmin dövrdə burada öldürülmüş insanların bəzilərinin, dediyim kimi bəzilərinin kəllə sümükləri, pişirlərin hamısının başında güllə izi var, görürsünüz. Başında güllə izi var. Bəziləri işgəncədən ölür, bəziləri bəxtləri gətirənlər belə deyim, başlarına güllə vurularaq öldürülürlər. Burada da başqa işgəncə, dırnaqları qopardılır. Çox ağır bir yerdir, çox. Yəni, çox ağır bir yerdir, amma indi gedəcəyimiz yer bundan daha da ağırdır. Motosikletlə yarım saatlıq məsafədə yerləşir, indi gedəcəyim yer. Ora, dediyim kimi, buradan daha da ağırdır. Və gəldim ora. Gələndə də bir polis tutdu yazdı. Orada bir cəriməmizi ödədik. Girək bura. Bura nədir? Girək içəridə məlumat verəcəm. Buranın girişi buradan da. Ödəyirik bura. Nə qədər? International Visitor $6. Hal-hazırda olduğum bu yerə ölüm tarlası deyilir. Bu gördüyünüz bu qazılmış hissələrin hamısında gətirib özlərinə qazdırırlarmış bu məzarları. Kütləvi şəkildə qazırlarmış və öldürüb burada üstlərini torpaqlayırlarmış. Və gördüyünüz bu məbəddə də onların kəllə sümükləri yer alır, onu göstərəcəm sizə. Amma daha faciəvi bir şey göstərim. Bu gördüyünüz ağac ən faciəvi hissələrindən birisidir. Bu yerin belə deyim. Uşaqları ayaqlarından tutub, hansı uşaqları ki, yəni tutaq ki, valideyni nədəsə ittiham olunur. Onun valideyni təbii ki, ittiham olunanda bütün ailə üzvləri də birlikdə onunla ittiham olunur. Bütün ailə üzvləri də o işgəncələrə məruz qalır, ailə üzvləri də öldürülür. Ailə üzvləri içərisində uşaqlar təbii ki, o sorğu-suala falan beşməkən cavab verə bilməz. Amma uşaqlar da sağ-salamat qoyulmur. Deyilir ki, böyük bir qisas alacaq. Onun üçün də o uşaqları ayaqlarından tutub gördüyünüz ağaca başlarını vura-vura öldürürlərmiş. Belə bir axmaq bir rejimdən söhbət gedir. Görürsünüz, burada da bir kütləvi məzarlıq var imiş. 166 nəfərin buradan meyidi aşkarlanıb, götürülübdür. Ümumiyyətlə, təkcə bura deyil, bu hissə bütövlükdə hamısı kütləvi məzarlıqlarla dolu bir yer imiş. Ətrafda bir çox bu cür kütləvi məzarlıq var ki, həmin məzarlıqları da elə qurbanların özlərini qazdırıb, onları öldürüb orada dəfn edirlərmiş. Yəni, belə bir qəddar bir rejim. Kütləvi məzarlıqlardan daha birisi buradır. Təsəvvür edin ki, buradan 450 nəfərin meyidi aşkarlanıbdır. 450 nəfərin. Burada da insanları hansı əşyalarla öldürürlərmiş onlar var. Çünki gülləyə də qənaət edirlərdi ki, müharibə aparırdılar. Onun üçün də gülləyə də qənaət edib insanları bu cür alətlərlə öldürürlərmiş. Hər cür alət var burada. Bu gördüyünüz yerdə həmin şəxslərin xatirəsinə ucaldılmış abidədir. Görürsünüz, içəridə onların kəllə sümükləri yer alır. Yüzlərlə burada var. Təbii ki, bununla bitmir. Çünki 2 milyona yaxın, dediyim kimi, insan ölübdür Pol Pot rejiminin qurbanı olaraq. Belə bir qəddar bir rejim. Dediyim kimi, burada yüzlərlə, hətta minlərlə kəllə sümüyü sadəcə çox cüzi bir hissədir. Çox cüzi bir hissədir. Burada ölən 2 milyona yaxın insanın çox cüzi bir hissəsidir. Bəs Pol Potun sonu necə olur?
Pol Pot artıq öz millətindən də əlavə Vyetnamla da müharibə eləməyə başlamışdı. Vyetnama hücumlara keçirdi və bir nöqtədən sonra Amerika Birləşmiş Ştatlarının onsuz da təzə qalib gəlmiş Vyetnamın beyni çönür və Kambodjaya hücuma keçir və cəmi bir neçə gün ərzində paytaxt Phnom Penhi ələ keçirib Qırmızı Kimmerlərin hakimiyyətinə tamamilə son verir və qaçan Qırmızı Kimmerlər, həmçinin Pol Pot da gedib Tayland sərhədində, cəngəlliklərdə, dağlarda gizlənməyə davam edirlər və elə Pol Pot ölümünə qədər də oralarda gizlənir, oralarda yaşayır və paytaxt Phnom Penhə girən Vyetnam qüvvələri burada gördüklərindən şoka düşür. O gördüyünüz bütün şəkillərin hamısını, divarda çəkilən hamısını məhz Vyetnamlılar çəkibdi. Vyetnamlılar bütün bunları çəkib dünyaya göstərirlər ki, burada Qırmızı Kimmerlər necə soyqırımlar eləyib. Çünki artıq Kambodjalıların özünün kiməsə nəsə biləcək bir gücü qalmamışdı. Bunu deyə biləcək insan belə qalmamışdı. Çünki bütün əli qələm tutan hər kəsi öldürmüşdülər. Hər kəsi öldürmüşdülər və Kambodjanın özünə gəlməyi üçün də bir belə deyim bir imkanı yox idi və diyordu. Çünki onsuz da Kambodja yaxın keçmişində çox böyük faciə yaşayıbdı. Bu həqiqətən də insanlıq tarixinin gördüyü ən böyük faciələrdən birisidir. Belə. Ümid edirəm ki, xoşunuza gələn bir video oldu. Yeni şəhərlərdə, yeni ölkələrdə, yeni videolarda görüşmək ümidi ilə. Sağ olun.